Hamıya salam, mən Gülyə Mehrə, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün öz səhifəmdə çox ləzzətli, eyni zamanda da ailəmizin ən sevilən salatı olan Moskovski salat hazırlayacaqam. Səhv eləmirəmsə, Moskovski salata Azərbaycanda ya paytaxt salatı deyilir, ya da ki, Staliçni salat deyilir. Bu salat üçün mən götürmüşəm burada, yəni bizə lazım olacaq 3 ədəd. Təbii xiyar, amma siz tutma xiyardan da istifadə edə bilərsiniz, yəni zövqə görə. Və 2 ədəd yer kökü, 4-5 ədəd yumurta, 4-5 ədəd kartof, zövqə görə istiot və duz və zövqə görə istədiyiniz, yəni xoşladığınız göydən istifadə edə bilərsiniz. Mən bugün çüyüddən istifadə edəcəm və toyuq ətinin yerinə mən bugün kalpasadan istifadə edəcəm. Ümumiyyətlə, mən kalpasadan həmişə istifadə edirəm. Burada gördüyünüz dietiski kalpasadır, yəni toyuq ətindən olan bir kalpasadır. Və 2 paçka mayonez, hər biri 150 ml-dir. Əgər azlıq eləsə, bir paçkasını da əlavə edərsiniz. Və təbii ki, yaşıl qaroxdan istifadə edəcəyim 2 banka. Və salad üçün biz qarğıdalıdan da istifadə edəcəyim 2 banka. Nə edək? İndisə keçək salatımızın hazırlanma qaydasına. Və ilk öncə salata başlamamışdan əvvəl qazanı su ilə doldurursunuz və içərisinə yer kökünü, yumurtanı və kartoşkanı əlavə edib yumşalana qədər pişirirsiniz. Əzizlərim, hələ ki kartoşka, yumurta və yer kökü suda pişənə qədər indisə keçək ərzaqları xırda-xırda kvadrat şəklində doğramaya. Mən artıq qarğıdalları açdım, suyunu boşaltdım. İnanın ki, suyu elə dadlı olur ki, mən tullamıram, həmişə içirəm. İndi bəlkə deyirsiniz ki, bu salata qarğıdalı mı gedir? Düzdür, Azərbaycanda paytaxt salatına qatmırlar, yəni görməmişəm. Amma əgər mənim salatımı hazırlasanız bu qaydada qatmağa məsləhət görərdim. Çünki çox dadlı olur, məncə sınamağa dəyər.
Gördüyünüz kimi mən bütün ərsaqları bu şəkildə, kvadrat şəklində xırda-xırda doğradım və indi isə zövqə görə duz və istiot və bir də ki mayonez əlavə edib yaxşı-yaxşı qarışdıracağam. Əlbəttə ki, qarışdırdıqdan sonra yenidən duzuna, istiotuna baxıb və bir də ki, mayonezinə baxıb əlavə etmək ya etməmək lazımdırsa, yəni yoxlayırıq. Əzizlərim, gördüyünüz kimi qarışdırmaq daha rahat olsun deyə belə bir qaba tökməli oldum. İndi isə necə qarışdırırıq? Elə bil ki, mayonezi də tökəndən sonra 2 xörək qaşığının köməkliyi ilə, yəni bu qaydada göstərəcəm necə qarışdırırıq. Bunu belə qarışdıranda ərzaqlar çox əzilmir və öz formasını itirmir. Yəni, dən-dən qalırlar. Deyəsən, mayonezi azdır. Mən deyəsən, üçüncü paçqanı da qatası olacağım. Mayonezi çox olanda xoşlayıram. Onda daha da soçnudur, dadlıdır. Görürsünüz necə? 2 xörək qaşığının köməkliyi ilə daha da rahat olur qarışdırmaq. Və əzilmir. Mən biraz da mayonez qatacağım. Duzuna, istiotuna baxırıq. Dadı ləzzətlidir. Biraz şişdir, ona görə də mən yenidən duz əlavə edirəm. Budur artıq bizim çox ləzzətli Moskovski salatımız da hazırdır. Görünüşü belədir, dadına isə söz ola bilməz. Məncə hazırlamalısınız, yoxlamalısınız. Əgər bu videonu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın və yeni videolarımı qaçırtmamaq üçün abunə ol sözünün yanındakı zəng işarəsinə basın ki, mən videoyu yükləyən kimi sizə bildiriş gəlsin. Aşağıda da öz fikirlərinizi yazmağı yaddan çıxartmayın. Sağ olun, salamat qalın. Yeni videolarımda görüşənə dək.